Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli körümeler. İstiklal kündülük haberlerini görüşün ana kızın karşılığımız. Mən Erşid Nidikot. Tövende vatanımız Şarkı Türkistan ve Dünya kün tertibiyle alakadar mühim haberlerini huzurunla sunumuz. Qani diqqətinizlar ekranımızı bulsun. Üçturpan ve Akçe nahiyesi de yine kaldık yer tevirdi. Şarkı Türkistan'ın Üçturpan ve Akçe nahiyelerde kaldık yer tevreş devam etken bulup, bugün mü yine kaldık yer tevirgen. Xitay yer tevreşten məlumat beriş torunun haber kılışça, 27 yanvar ürümçü vaxtı saat 6:37'de Üçturpan nahiyesi de 3.6 bal yer tevirgen. Tevreş merkezi çoğunluğunun 13 km ikerliği inaklanan. 26 yanvar ürümçü vaxtı saat 18:05 ötkende Üçturpan nahiyesi de 3.9 bal yer tevirgen. Tevreş merkezi çoğunluğunun 14 km ikerliği inaklanan. 26 yanvar ürümçü vaxtı saat 17:40 ötkende Üçturpan nahiyesi de 4.3 bal yer tevirgen. Tevreş merkezi çoğunluğunun 13 km ikerliği inaklanan. Xitayga biyoteknika məhsulatları sitişini çekleş tələb qılındı. Amerika parlament əzaları Xitay biyoteknika şirketleri bilen toxtam tüzüşünü çekleş haqqıda kanun lahiyesi sunğan bulup, bunun təsiri de Xitay biyoteknika şirketlerinin pay çeki zor derecede düşüp ketken. Cənubi Xitay Səhər Poçtusunun xəbər qilishçe, 25 yanvar Amerika Avam Palata əzalarından Mike Gallagher ve Raja Krishnamurti birlikte kanun lahiyesi sunup, Amerika hükümetinin Xitay biyoteknika şirketleri bilen soda alaqısını çekleşini tələb qılğan. Bunun asaslıq səbəbi Xitay biyoteknika şirketlerinin Xitay armiyası bilen bolğan münasibeti haqqıdaki endişeleri iken, məzkur kanun lahiyesi de Beijing Huadagin Texnika Guruhi ve Yaoming Kandi şirketi qatarlıq orullar alayda tılgılıngan bulup, bu organlar Xitay armiyasiga çetişlik organları bilen həmkarlaşış ve Amerika puhralarının gen uçurlarının çet eldeki rəqib dövlətlərge yutkilişige kolaylıq şarait yartıp beriş bilen ayıplengen. Kanun lahiyesi haqqıdaki xəbər elan kılıngandan kin, cümay günü Xitay biyoteknika şirketlerinin paycaki zor derecede çüşüp ketken. Bildirilişçe, bu hareket Amerika'nın Xitay şirketlerine kartılığan texnika çekilişinin keskinleşiğe başlangıçlığının namayenisi bulup, her işki devletin biyoteknika kesbigen mühim təsir kürsüdükken. ASML şirketi çekilimge karmay Xitay'a zor külemde ilgar üskünü satkan. Gollandiya bilen Amerika bultur məxbi kilişim tüzüp, ASML şirketinin Xitay'a özek işlep çıkış üskünüsü sitişini çekilgen bulsumu, ama şirketin Xitay'ın mal bilen təminleş miqdarı şiddet bilen aşkan. Yaponiya Vakit gizitinin 26 yanvar xəbər kilişçe, bultur Amerika bilen Gollandiya məxbi kilişim hasıl kılıp, dünyadaki en ilgar özek yasaş üskünüsü işlep çıkarıcı şirket ASML'nin üskünlerini Xitay'a yetkizişini çekilgen. Ama bu kilişim ASML şirketinin ilgar üskürlerinin Xitay'a setilişini tuzup kalanmıgan. Bu meselede Gollandiya hükümeti tıxımı köp üskürlerinin Xitay'a yutkülüşüge yeşil çırağı yıxıp bergen. Bildirilişçe, məxbi kilişim aynı vaxtda umum yüzük eksport çekilmesi küçükü ige buluşdun burunqı vaxtlıq tedbir süptüde yolga koyulgan iken. ASML şirketi lobbyçilik vasitleri bilen hükümetini qayıl qilip, Xitay'a ilgar üsküne eksport kiliş icazetnamesige erişken. Neticede bultur Xitay ASML şirketinin en çok bazırga aylangan. Filippin Xitay tokunuşunun keskinleşişi mümkünlüğe ilgiri sürüldü. Filippin bilen Xitay'nın ideologiyelik parıqının talaş tartış buluvatkan dağızdaki ciddiçilikini küşaydı etişi mümkünlüğe ilgiri sürüldü. Cənubi Xitay Səhər Poçtusunun 26 yanvardaki analiz makalesi de görsülükçe, mütəxəssislər Xitay bilen Filippin'nin ideologiya cəhətdiki oxşumasıqının Cənubi dağızdaki ciddiçilikini küşaydı etişi mümkünlüğe haqqıda agahlandırgan. Lei Ching'de Tayvan prensi sayılımıda utup çıkandan kin, Filippin prensinti Lei Ching'de'ni tebrikle prensi deb atıgan. Bu ahval Xitay Taşqi İşler Ministerliği tarafından ayıplangan. Mutaxassislarning aytishicha Filippin izchil turda Avustraliya, Kanada, Fransiya, Yaponiya, Koreya, Angliya ve Amerika qatarliq davlatlari bilan bo'lgan mudofaa hamkorligini kuchaytirib kelgan bo'lib, ikki davlat o'rtasidagi uzun yillik ishonchsizlik ve o'xshamagan siyosiy ideologiya to'qinishining yashirin xavfini tixmi iniq gavdalandirdi ekan. Amerikaning Suriyadan askar chekinurganligi ilgiri surildi. Amerika taratkuları 7. Oktyabrdan keyin uzun yıllardan buyan Suriyada askere turguzup kelibatgan Amerikanın muhim işler red tertipte özgürüş bolganlıkını bu sebepten Suriyadan çekinişten planlanıbatganlıkını ilgir sürdü. Amerikanın danlıq neşir efkarlarının biri bolgan taşkı siyasi jurnali tüet emeldarını asas kılgan xabirde Washington'dan Suriyadan çekinişten planlanıbatganlıkını yazgan.
Xəbərdə Amerikanın Suriyədə təxminən 900 əskərinin varlığı, Aqsarayın Suriyədəki mövcudluğunu əhmiyyətsiz, o yerə məbləğ silişini faydasız deyə qaravatqanlığı ilgiri sürülgən və Daişin Uttur Şərqdəki əhvalının Amerikaya nisbətən həll qılğıcı səbəb ikənliyi təkidlənən. Xəbərdə 2014-cü ilə Daişin İraqda hər ayda oturca təxminən 850 qıtım vəqə payda qılğanlığı 2023-cü ilə gəlgəndə hər ayda oturca aran 9 qıtım vəqə payda qılğanlığı qeyd qılınğan. Xəbərdə Suriyə vəziyyətinin İraqqa qarğanda mürəkkəb ikənliyinə işarət qılınğan bulub, Amerikanın İsrailiyə-Pələstin ciddiçiliyinə münasibətlik mühim işlər tərtibidə özgürüş buluş mümkünçiliyi barlığı oturğa qoyulğan. Xəbərdə Suriyədən çəkinişin qaçan və qandaq əməliyyələşdirilğanlığının iniq əməsiki, amma bu məsələ toğrusudakı içki müzakirələrinin davam qılıbatqanlığı əskərtilgən. Amerika bilən İsrailiyənin zor həcimli qural yara kilişimi imzalığalıqı ilgiri sürüldü. Amerika bilən İsrailiyənin Tel Avivini köp miqdarda F-35 və F-15 sünni idrak aeroplanı və Apaç tipli uruş tikuçarları bilən təminləşini öz içi alğan zor həcimli qural yara kilişimi imzalığalıqı ilgiri sürüldü. Türkiyə Avaz Radiosu xəbirdə qeyd qılınışçə, İsrailiyədə tarqıtış bördüğən 12-ci kanal televiziyası Washington bilən Tel Aviv otursudaki məzgür kilişimini tüzük söhbətikə qatnaşqan Amerika Müdafiye Ministerliği əməldarlarının Gəzzədə uruş davamlaşıvatqan bir peyitdə Amerika bilən İsrailiyə otursuda nəhayət zor həcimli qural yara kilişimi imzalandı. Kəlgüsü bir neçə gün içində İsrailiyə armiyası yeni 3 paraxot və mınlıqan oxdoru bilən təminlənildi digən sözlərini körümələr bilən ortaqlaşqan. İsmini aşkarlaşdan xalmıqan məzgür əməldarlarının sözügə asaslanğanda, bu kilişim İsrailiyə armiyasını köp miqdarda F-35 və F-15 sünni idrak aeroplanı və apaç tipliq tik uçarları bilən təminləşdimi öz içi qaldı digən. Xəbərdə görsülüşcə, məzgür əməldarlar Qəzzədə və İsrailiyənin şimalda Livan Hizbullahi bilən toqunuş davamlaşıvatqan bir peyitdə imzalanğan kilişimdən pəvqulada çoğun ikənlikini qayt qılğan. Növətdə İsrailiyənin qalaymıqan hücumlarda köpüncisi balılar və ayalları bulub 26 minə yaxın pələsillik qaza qılğan. Türkiyə Xalqara Sot Məhkəməsinin İsrailiyə haqqıdiki qararıqa ipadı bildirdi. Türkiyə Xalqara Ədliyə Sotunun İsrailiyənin Pələstin xalqıya qılğan hücumuğa qarata elan qılğan tədbiri qararının icra qılınışını ümit qıldığalıqını bildirdi. Türkiyə Taşqı İşləri Ministerliği Xalqara Ədliyə Sot Məhkəməsi elan qılğan İsrailiyənin Qəzzəyə qılğan hücumuğa münasibətlik vaxtlıq tədbir yolğa qoyuş qararı haqqıda bayat elan qılıb, biz Xalqara Ədliyə Sot Məhkəməsinin İsrailiyənin Qəzzədəki pələstinliklərgə qaratqan hücumlərgə qarata bugün elan qılğan aldını iliş tədbirlərini qollanış toğrusudakı qararının dərhal şundaqla tuluq icra qılınışını ümit qılmız digərlərini qeyd qıldı. Hürmetli körümeler, bugünkü haberimiz müşi yerde ayağlaştı. Körgünün lağı rahmet. Ertedeki programıda görüşkice aman bulgaysızlar. Allah'a emanet.